Bir ara gördüm ki əlim dardadır. Bir ara gördüm ki əlim dardadır. Bir və bir sınadım dost dediyimi. Bir nəfər demədi, yetim hardadır. Halbuki bölmüşəm tək yediyimi. Mən sonra ayılıb, sonra bilmişəm. Onlar var dövlətin pulun dostudur. Yecanə kölcədir yol boyu mənlə. Onlarsa yarımsıq yolun dostudur. Birindən soruşdum, nədir qəm payı? Sözüm qutarmamış dedi, bilirəm. Nə əmi görmüşəm, nə də ki dayı. Mən yetim, yetimlik nədir bilirəm. O qədər darıxdım, o qədər darıxdım, sıxdım əlimi. Olmayan şeylərə ürək elədim. Bir əzcə talihim qırdı belimi. Bir əzdən mən ona kömək elədim. Tanışım bir vaxtı düşüb sevciyə. Yar olan küsədən keçən vaxtımı görəndə sevgilim bəyənsin deyə, paltarın gözəlin seçən vaxtımı. Bəndəsin sevməyə çalışan Allah, tövbə edənlə barışan Allah, Quranda rəhimdən danışan Allah, günaha yazmasın içən vaxtımı. Mən düşən çətinə haşa düşələr, minələr dərdadlı daşa düşələr, dinləyib şeirimi başa düşələr, tarixə yazalar köçən vaxtımı. Elə körəlmişəm, elə dolmuşam, elə bil ömrümün axırı gəlib. Verib zavanlığı qoca olmuşam, özüm yaşayıram, ümidim ölüb. Mən Allah olaydım, bizdən yazardım, dünyanın nizamın üzdən yazardım, talihi kəmləri təzdən yazardım. Allahın yazdığı yazını silib, Allah inciməsin, Allah inciməsin. Dönmüşəm Şama, elə qəm səhərdən üzü axşama. Talihim üzümə gülmüyüb, amma baxıb talihimə çoxları gülüb. Ay lələ, ay lələ, o kəsə kişi demirlər, kim əgər xeyrxah işi bilmir. Kişilik sözünün əzəmətini beşi bilirsə də beşi bilmir. Kişi var hökmünü qoşuna qoyur, papağı papaq tək başına qoyur. Kişi var papağı boşuna qoyur, heç onu ailəsi kişi bilmir. Zaman yerimir ki, sürünür indi, bu dünya başayaq görünür indi. Çoxları özündə düşünür indi, Rasim danışığın əşi bilmir. Çox da gürüldəmə, çox da mən demə, biraz da sadə ol lələ, ay lələ. Fələk çoxlarına qurdu məhkəmə, çoxuna yüklədi şələ, ay lələ. Bu fələk acığa qocaldır məni, saçıma vədəsiz salıbdır dəni. Mərd odur qapıya gəlsə düşməni, üzünə dost kimi gülə, ay lələ. Fələk adam deyil, ağıl verəsən, deyəsən yaxşını yamana satma. Hərənin ölçüsün düzgün böləsən, qocanın bəxtini cavana satma. Sən düzüb qoşan xeyri şəri, hansı apardığın qayıdıb geri. Allahın Quranda dediyi yeri cahana dəyişmə, cahana satma.